Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistanın öz öhdəliklərini yerinə yetirməməsi haqda rəy yaratmaqla Azərbaycan yeni müharibəyə legitimliyi qazandırmağa çalışır. Bu iddianı Ermənistan Başnaziri Nikol Paşinyan bugünkü onlayn mətbuat konferansında səsləndirib. Başnazir Delimitasiya və Demarkasiya Komissiyasının iclasının keçirilməsi ilə bağlı ilkin razılığın əldə edildiyi iki halı qeyd edib. Hər iki dəfə Bakı ya imtina etdi, ya da təxirə salınmasını tələb edib. Eyni hal nəqliyyat kommunikasiyası ilə bağlıdır. Azərbaycan elə bir görüntü yaradır ki, Ermənistan üç tərəfli bəyanatı pozur və nəqliyyat kommunikasiyasının açılmasına qarşı gedir, deyə o bildirib. Paşinyan iddia edir ki, əslində reallıq başqadır. Bakı 30 ildir Ermənistanın blokada siyasətini aparıb və bunun hazırda effektli hesab edir. Ona görə də kommunikasiyaların açılmasını ləngidir. O əlavə edir ki, İravan kommunikasiyaların açılmasında maraqlıdır. Çünki bu halda İran və Rusiya ilə dəmir yolu əlaqəsi qurulacaq. Həmçinin Mehri Arazdəyər istiqamətində Ermənistan alternativ yol əldə edəcək. Qeyd edək ki, Paşinyan tamamilə yalan danışır. Məsələ isə budur ki, delimitasiya və demarkasiyanın hansı xəritələrlə aparılması barədə Ermənistan mövqeyini tez-tez dəyişir. Gah anklavların hər iki ölkədə qalmasını istəyir, gah da 1986-87-ci illərdə otlaq sahəsi kimi Ermənistana icarəyə verilən torpaqların geri qaytarılmasına çalışır. Digər tərəfdən Ermənistan Azərbaycanın ərazi bütövlüyü məsələsində də manipulyasiya edir. Nikol Paşinyan Azərbaycanın ərazi bütövlüyü Ölüyünün Qarabağa dəxli yoxdur kimi absurd, riyakar və həyasız bəyanat verməkdən əl çəkmir. Üstəlik, Azərbaycan Prezidenti İlham Əliyev rəsmən elan edib ki, 10 noyabr 2020-ci il bəyanatı ərəfəsində şifahi razılıq əldə olunub və Ermənistan Dağlıq Qarabağ Respublikası və status adı çəkməyəcəyinə dair söz verib. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanın baş naziri Nikol Paşinyanın mətbuat konfransında söylədiklərinə cavab verib. Bildirilir ki, Nikol Paşinyanın 27 iyun 2022-ci il tarixdə onlayn mətbuat konfransında Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prosesi ilə bağlı söylədiyi bir sıra fikirlər bu ölkənin bölgədə dayanıqlı sülh yaratmaq istəyini şübhə altına salır. Qeyd olunur ki, 30 ilə yaxın Azərbaycan ərazilərinin bir hissəsini hərbi işğal altında saxlayaraq bu əraziləri darmadağın edən bir ölkənin rəhbərliyinin Azərbaycanı bu illər ərzində blokada siyasətini yürütməkdə ittiham etməsi heç bir hüquqi və əxlaqi çərçivəyə sığmır. Başnazir Paşinyana xatırladırıq ki, Azərbaycan Ermənistanın işğalçı siyasətinə rəğmən və ərazilərində 10 illiklər ərzində Ermənistan tərəfindən tətbiq edilmiş hər şeyi məhv etmək yanaşmasına baxmayaraq, ərazilərini azad etdikdən sonra iki dövlət arasında münasibətlərin normallaşması tərəfdarı və təşəbbüskarı olub. Məhz Azərbaycan dövlət başçısı post-münaqişə mərhələsində beynəlxalq hüququn prinsiplərinə ciddi riayət edilməsi haqqında sülh sazişinin imzalanması təklifi ilə çıxış edib. Hətta Azərbaycan tərəfi sazişin əsaslanmalı olduğu baza prinsiplərini də qarşı tərəfə təqdim edib. Ermənistan həqiqətən sülh istəyirsə, Əməliyin əmsalı hər zaman aşağı olan və hazırda üzvləri tərəfindən açıq şəkildə fəaliyyətinin qeyri-mümkünlüyü etiraf edilən bu formatı dirçəltməyə zaman sərf etməkdənsə, öz siyasi iradəsini ortaya qoyub, sülh istiqamətində konkret adımlar atmalıdır, deyə açıqlamada vurgulanıb. Müharibə veteranlarına verilən müavinətin artırılması üzərində iş gedir və buna sosial islahatlar çərçivəsində baxılacaq. Bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev parlamentdə keçirilən bugünkü iclası zamanı deyib. Qeyd edək ki, hazırda ölkədə müharibə veteranlarına verilən müavinətin məbləği 80 manatdır. Seyid cəddinə arxayın olan kimi neft və qazın qiymətini arxayın olmamalıyıq. Yeni iş yerlərinin açılmasına və büdcəyə gəlir gətirən sahələrə diqqət yetirməliyik. Bu fikirləri Milli Məclisin iclasında çıxır zamanı komitə sədri Siyavuş Novruzov bildirib. O əlavə edir ki, büdcə vəsaitlərindən də qənaətlə və düzgün istifadə etməliyik. Novruzov müharibə veteranlarına verilən 80 manatlıq müavinətlərin 130 manata qaldırılmasını təklif edib. Bildirir ki, kommunal xidmət haqlarının artırılmasını nəzərə almaq lazımdır. Birinci Qarabağ müharibəsi iştirakçıları ilə ikinci Qarabağ müharibəsi iştirakçıları arasında hər hansı ayrı seçkiliyi yol verilməzdi. Birinci Qarabağ müharibəsində 4 il sərasər vuruşan oğullar var. Silahsız, hökumətsiz qoruyurdular vətəni. Ona görə də onların arasında fərq qoymamalıyıq, deyə komitə sədri əlavə edib.
Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə, Bakı şəhəri Sabunçu rayonu Sabunçu qəsəbəsində orta məktəb binasında yanğın baş verməsi barədə məlumat daxil olub və məlumatla əlaqədar Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri dərhal çağırış üzrə cəlb olunub. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Hazırda yanğınla mübarizə tədbirləri davam edir. Yanğının söndürülməsinə müşahidə olunan güclü külək və məktəbin dam örtüyünün bəzi yerlərdə taxta konstruksiyalardan ibarət olması mane olur. İnsan həyatı və sağlamlığı üçün hər hansı təhlükə yoxdur. Bildirək ki, Bakı Şəhər Təhsil İdarəsi məktəbdə baş verən yanğınla bağlı məlumat yayıb. Məlumatda deyilir. İyunun 28-də təxminən saat 16:30 radələrində Bakı şəhəri Sabunçu rayonu 68 nömrəli tam orta məktəbdə naməlum səbəbdən yanğın baş verib. Yanğın məktəbin əsas tədris binasının 2-ci mərtəbəsində baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın bölmələri cəlb olunub və hazırda yanğına müdaxilə davam edir. Məktəb rəhbərliyinin məlumatına əsasən xəsarət alan yoxdur deyə məlumatda bildirilib. Azərbaycanda tanınmış ginekoloq intihar edib. Hadisə dünən Yasamal rayonunda baş verib. Belə ki, həkim ginekoloq Xalidə Kəngərli özünü yaşadığı çox mərtəbəli binanın 11-ci mərtəbəsindən atıb. Həkim aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Hadisə ilə bağlı Yasamal rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, ginekoloq həkim Xalidə Kəngərlinin həyat yoldaşının psixoloji problemləri olduğu bildirilir. O, 10 ilə yaxındır ki, evdə qapalı şəraitdə qalırmış. Evin bütün yükü həkimin çiyinlərindəymiş. Bildirək ki, Kəngərlinin iki övladı var. Onu tanıyanlar pozitiv, həyat dolu olduğunu və intihar etməsinə inanmadıqlarını bildiriblər. Qonşuların dediyinə görə hadisədən sonra həkimin iki qardaşı onun həyat yoldaşını döyüb. Həkim bugün dəfn olunub. Mərkəzi Aran Regional Təhsil İdarəsi Yevlaqda orta məktəbdə müəllimin şagirdlərə dini mahnı oxutduğu görüntülərlə bağlı açıqlama yayıb. İdarədən verilən məlumata görə hadisə Yevlaq şəhər 1 nömrəli tam orta məktəbdə baş verib. Məktəbin riyaziyyat müəllimi dərsdən sonra 4 uşağa dini mahnı oxudaraq onları video lentə alıb. Məsələ ilə bağlı araşdırma aparılıb və məktəbdə təlim-tərbiyə prosesini idarə etməni düzgün təşkil etmədiyinə görə təhsil müəssisəsinin direktoruna töhmət verilib. Həmçinin tədris proqramına və fənninə aid olmayan materialları təbliğ etdiyinə görə müəllimə sonuncu xəbərdarlıqla şiddətli töhmət verilib deyə idarədən qeyd olunub. Bildirək ki, görüntülərdə müəllim şagirdlərlə birlikdə Xameyniyə həsr olunmuş Salam Fərmandeh mahnısını ifa edir. Görüntülər sosial şəbəkələrdə etiraza səbəb olub. Rusiya həm qərb, həm də öz elitası üçün bütün mümkün yolları bağlayır. Bunu Ukrayna Daxili İşlər Nazirinin müşaviri Vadim Denisenko deyib. Onun sözlərinə görə, Rusiya Silahlı Qüvvələrinin Kremençukdakı ticarət mərkəzini hədəf almaları təkcə NATO sammitinin başlaması ilə bağlı deyil. Bu, həm də dünən baş tutan G7 görüşü ilə əlaqəli ola bilər. Eyni zamanda Rusiya elitasına xəbərdarlıqdır. Son bir ayda ölkəmiz daha intensiv atəşə tutulur. Əgər əvvəllər bir dəfəyə 5-6 raket atılırdısa, yalnız iyunun 25-də qarşı tərəf 50-dən çox raket atıb. Onlar müxtəlif nöqtələrdən atılır. Bu, bizim hava hücumundan müdafiə qüvvələrimizin işini xeyli çətinləşdirir. Əgər mülki obyektlərdən danışırıqsa, onda son günlər Rusiya Kiyevdə uşaq bağçasını və Kremençukda ticarət mərkəzini atəşə tutub deyə o əlavə edib. Denisenko bildirir ki, Putin bu yolla dayanmaq fikrində olmadığını nümayiş etdirir və danışıqlar prosesi üçün həm qərb, həm də öz elitasına bütün mümkün yolları bağlayır. Putin başa düşür ki, həm daxildəki həbçilər, həm də Rusiya elitası Ukraynadakı müharibənin qumar oyunu olduğunu düşünür. Lakin o geri çəkilmək üçün bütün yolları bağlayır. Putin hamıya göstərir ki, hələ ki danışıqlar prosesindən danışmaq mümkün deyil. Qarşımızda çox çətin bir reallıq var. Amma bu mərhələ uzun çəkə bilməz. Rusiyanın Belarusdan 20 vaqon dolusu sursat istəməyə başlaması həqiqətən də çox şeydən xəbər verir deyə Denisenko vurğulayıb. Ukrayna hakimiyyəti istəsə bir neçə saat ərzində hərbi əməliyyatları dayandıra bilər. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov deyib. Ukrayna tərəfi günün sonuna qədər hər şeyi dayandıra bilər. Millətçi birləşmələrin, Ukrayna hərbçilərinin silahı yerə qoyması əmri lazımdır və Rusiyanın şərtləri yerinə yetirilməlidir. Günün sonuna qədər hər şey bitə bilər deyə Dmitri Peskov əlavə edib.
Ermənistan Milli Assambleyası yaxın vaxtlarda bəzi müxalifət deputatlarının mandatdan məhrum edilməsi məsələsini müzakirə edəcək. Bu barədə iyunun 28-də Ermənistan parlamentinin spikeri Alen Simonyan bildirib. Onun sözlərinə görə məsələ öncə hakim mülki müqavilə partiyasının parlamentdəki fraksiyasında müzakirə olunacaq. Müxalifət deputatlarının mandatdan məhrum edilib edilməməsinə biz qərar verəcəyik. Qanun bizə bu imkanı verir. Bu məsələdə iki baxış var. Bəziləri hesab edir ki, müxalifət bu və ya digər şəkildə özünü mandatdan məhrum edib. Mən özüm başa düşə bilmirəm ki, bizim həmkarlarımız bu qədər yüksək tonda danışdıqdan sonra zala necə qayıdacaqlar, deyə Simonyan bildirib. Bununla belə, Simonyanın fikrincə partiyada müxalifəti nəhayət bitirmək və onların reytingini tamamilə yox etməyin lazım olduğuna dair ikinci bir fikir var. İndi hər şey müzakirələrin nəticəsindən asılıdır. Əgər həmin deputatların səlahiyyətlərinin əlindən alınması barədə qərar qəbul edilərsə, o zaman ən azı 10 nəfər mandatını itirə bilər, deyə o vurğulayıb. Qeyd etmək lazımdır ki, əvvəlcə onların sayı 11 olub, lakin sonradan bir deputat özü mandatını təhvil verib. Söhbət müxalif siyasətçi, Milli Təhlükəsizlik Xidmətini keçmiş direktoru Artur Vanitsiyandan gedir. Onun İravan merliyi uğrunda seçkilərə qatılacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 29-da Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 30-33 dərəcə isti, Bakıda gecə 20-24, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 756 mm civə sütunu, nisbi rütubət 50-60% təşkil edəcək. Azərbaycanın rayonlarında sabah əksər bölgələrdə hava əsasən yağmursuz keçəcək, lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-24, gündüz 33-38 dərəcə, dağlarda gecə 7-12, gündüz 18-23 dərəcə isti olacaq. Qeyd edək ki, küləkli hava şəraiti iyunun sonuna dək davam edəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.